Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Bu gün isə Xırdalan şəhərində 1001 Halal Kalbasa şirkətinin yaxınlığında yerləşən 596 saylı marşrutun 400 metr, 500 metrin aralığında olan belə bir 3 otaqlı həyət evi çəkib təqdim edirəm sizə. Çəkilişə həyətdən başlamışam. Evin də qiyməti 25.000 manatdır, əziz izləyicilərimiz. Video axırı qədər izləyin ki, evin nədən ibarət olduğunu biləsiniz. Balaca xudumanı həyəti var, yəni paltar asa bilərsiniz rahatçılıqla həyətdə. 4-5 taş kürsülüdür. Tam təmirli vəziyyətdədir. Təmirdən sonra heç kim yaşamıb evin içərisində. Həyəti bir də sizə belə çəkib təqdim edirəm. Girişdir, girişdə belə mətbəx yerləşir. Evin sənədi bələdiyyənin qiymətləndirmə kağızıdır və lakin ev alqı-satqısı notarial qaydada aparılacaq. İlkin alqı-satqı müqaviləsi olur. Bura qonaq otağıdır. Burada sanitar qovşağıdır, yerləşir. Gördüyünüz kimi təmirli vəziyyətdədir, giryaşı evdir. Bura birinci spalnıdır. Ümumi qoşadaşla tikilib. Bura isə ikinci spalnıdır. Əziz izləyicilərim, bu evin ümumi qiyməti 50.000 manatdır. Lakin bu evə 50.000 ödəməyə ehtiyac yoxdur. 25.000 verirsiniz, bu evə köçürsünüz. Yerdə qalan 25.000 isə ayda 800 manat ödəyirsiniz. Yəni o yerdə qalan 25.000 üzərinə nə faiz gəlir, nə əlavə pul yazılır. Sadəcə o 25.000 nə vaxt ödəsəz, o vaxt tez mənzil qurtaracaq. Evin qazı, su, işığı, hər bir şey mövcuddur. Kanala abunə olun, video axıra qədər izlədiyiniz üçün sağ olun.